Hüquq mühafizə orqanlarına 2022-ci il fevralın 23-ü saat 11 radələrində Qala qəsəbəsində yaşayan Sevinç Cəfərova adlı qadının qətlə yetirilməsi barədə məlumat daxil olub. Hadisə Xaşaxuna Bağlar massivində nömrəsiz fərdi evdə baş verib. İstintaqla müəyyən edilib ki, fevralın 23-ü səhər saat 9-da Samir Sadıqov yaxın münasibətdə olduğu Sevinç Cəfərovanı mətbəxtdən götürdüyü bıçaqla xüsusi amansızlıqla qətlə yetirib. İş üzrə dindirilmiş Samir Sadıqov bildirib ki, 2022-ci il fevralın 1-dən Qala qəsəbəsinin Bağlar massivində Anar adlı şəxsə məxsus fermada aylıq 300 manat müqabilində işləməyə başlayıb. Həmin həyətdə olan daha bir tikilidə iki övladı ilə qalan Sevinç Cəfərova ilə yaxın münasibəti yaranıb. Tanışlıqlarının üçüncü günündə Sevincin qaldığı otaqda onunla münasibətdə olub. Bundan sonra Sevinç Samiri 2-3 gündən bir yanına çağırıb. Hətta evlənmək barədə düşünüblər. Bu müddətdə aralarında ümumiyyətlə mübahisə olmayıb. Fevralın 23-də səhər Sevinç heyvanları sağıb evinə gəlib. Birlikdə yemək yeməyə hazırlaşıblar. Bu vaxt Samir Sevinçdən qızmağa su qoyub paltarını yumasını tələb edəndə qadın acıqlı şəkildə "Mən sənin üçün paltar yuyan deyiləm, özün yuyarsan" deyib. Samir Sevincin nalayıq ifadəsindən çox qəzəblənib və iradını bildirib, niyə atasını söydüyünü soruşub. Qadın yaxşı elədiyini deyəndən sonra mətbəxtdən götürdüyü bıçaqla Sevinç Cəfərovaya 64 dəfə zərbə indirib. Bıçaq zərbələrindən sonra Sevinç hadisə yerində keçinib. Tutulacağından qorxan Samir taksi ilə Bərdə rayonuna gedib. O burada həbs olunmaqdan bir qədər yayınmağa çalışsa da, sonda polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa cəlb edilib. Məhkəmə iclasında Samir Sadıqov ittiham üzrə özünü təqsirli bilib. Onun törətdiyi cinayət əməli Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə tövsif edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Samir Sadıqov 18 il müddətinə azadlıqdan məhrum olunub.